Bismillahirrahmanirrahim. Hörmətli müsəlmanlar, hər birinizi Allahın salamı ilə salamlayıram. Bəzən çoxumuzun əziyyət çəkdiyi məsələlərdən də biri, daha doğrusu hamının əziyyət çəkdiyi məsələlərdən də biri insanlar arasında olan münasibətlərdir. Bəzən bu münasibətlər çox böyük bir problemlər yaradır. Və bəziləri bu problemlər nəticəsində əziyyət çəkir. Lakin bilməliyik ki, uca Allah bu dünyanı fitnə fəsad olaraq yaratmışdır. Yer üzərində nə varsa, bütün məxluqlar bir imtihandır. Həmçinin insanlar da bir-biri üçün imtihandır. Uca Allah Qurani Kərimdə belə buyurur bu məsələ ilə bağlı. وَجَعَلْنَا بَعْدَكُمْ لِبَعْدٍ فِتْنَةً اَتَصْبِرُونَ وَكَانَ رَبُّكَ بَصِيرًا Biz sizi bir-birinizə İmtihan olaraq yarattıq. Fitnə olaraq yarattıq. Səbr edəcəksinizmi? Bilin ki, Rəbbiniz hər şeyi görəndir. Deməli, əgər sənin dostunla və ya həyat yoldaşınla və ya övladınla və ya qonşunla hər hansı bir problem baş verirsə, burada sıxılmaq, üzülmək və depresiya düşmək lazım deyil. Yalnız uca Allahdan Salamatlıq diləmək, uca Allahdan xeyir diləmək lazımdır və səbr etmək lazımdır. Çünki bu dünyanın yaradılış qayəsi, məqsədi fitnə fəsaddır. Və xüsusən də insan mömin olduqdan sonra, Lə iləh illallah dedikdən sonra daha da çox fitnələrə çəkiləcək, imtihanlara çəkiləcək. Fitnə imtihan deməkdir. Lakin lüğəti mənada isə fitnə yandırmaq deməkdir. Məsələn, bəzilər deyir, filan kəs mənə ilə bir hərəkət etdi ki, yandırıb yaxdı məni. Yəni, bu, uca Allahın məxluqat üzərində, xüsusən də insanlar üzərində yaratdığı bir sistemdir. Bundan qaça bilmərik. Hamı yaxşı olsun, hamı gözəl olsun, hamı sənə qarşı yaxşı ola bilməz, mümkün deyil. Bu, yaradılışdan qırağa çıxmaq deməkdir. Sözsüz ki, sənə qarşı yaxşı olan da olacaq, pis olan da, sıxıntı verən də, Yaxşı günlər yaşadan da. Ona görə Uca Allah Quran-ı Kerim deyir ki, ətəsbirun səbr edəcəksizmi? Sonra isə Allah hər şeyi görür deyə buyurur. Ona görə kim sənə pislik etsə, kim sənə sıxıntı versə, düşünmə ki, bununla hər şey bitir. Xeyr, Allah hər şeyi görür, hər şeyi bilir. Ona görə səbirli ol, təmkinli ol. Bəzən sən bir şey haqq görərsən, amma əslində haqq öbür tərəfdədir. Bu da ola bilir. Sən yalnız gördüyünü bəzən düşünürsən və ya düşündüyünü ortaya qoyursan, lakin bu səhv ola bilər. Ona görə Uca Allah Quran-ı Kerimdə buyurur, Bismillahirrahmanirrahim, İnnəmə əmvalukum və əvladukum fitnə. Bilin ki, sizin mallarınız da Övladlarınız da sizin üçün bir fitnədir, imtihandır. Bu dünya zaten imtihandır. Mən hər zaman deyirəm, kim deyib ki, sizə bu dünyada hər şey rahat olacaq, gözəl olacaq? İmtihandır, sıxıntıdır. Hamıda bu sıxıntı var. Biri xəstədir, biri kasıbdır, birinin başqa sıxıntıları var, birinin övladı ilə sıxıntısı var, birinin ailəsinə sıxıntısı var, birinin qonşusu ilə, birinin işində sıxıntısı var. Hər bir kəsin bir yerdə bir sıxıntısı var, bir Türklər demişkən, takıldığı bir yer var, bir problemli olan bir yeri var. Lakin həmin problemlərə mən səndən qorxmuram demək lazımdır. Həmin problemlərə mən sənə qalib gələcəm. Mən səndən daha güclüyəm demək lazımdır. Həmçinin Uca Allah Quran-ı Kerimdə buyurur, Bismillahirrahmanirrahim. Əhəsibən nəs və ən yutraku ən yəqulu əmənnə və hum la yuftanun. Məyər insanlar, Ey Allahım, biz sənə iman etdik dedikdən sonra imtihana çəkilməyəcəklərini düşünürlər. Yəni, biz Allaha iman etdik, biz bu həyatdayıq, Allahım, biz səndən razıyıq. Dedikdən sonra siz imtihana çəkilməyəcəksinizmi düşünürsünüz? Allah buyurur, وَلَقَدْ فَتَنَّ الَّذ۪ينَ مِنْ قَبْلِهِمْ فَلَا يَعْلَمَنَّ اللّٰهُ الَّذ۪ينَ صَدَقُوا وَلَا يَعْلَمَنَّ الْكَاذِب۪ينَ Bilin ki, Allah sizdən öncə olanları da, yaşayanları da, İmtihana çəkdi. Sadiqlər, düz danışanlar
ve yalancılar birbirinden ayırt olunsun diye. Ona göre səbirli ol, təmkinli ol. Sıxıntın varsa, xəstəliyin varsa, problemin varsa, bil ki sən tək deyilsən. Hamının sıxıntısı var, hamının problemi var. Ancaq Allah bu dünyanı belə yaradıb. Zaten dünya sözü, keçən videomda da qeyd etdim ki, dünya sözü zəlil və alçaq olan bir şey deməkdir. Zəlil və alçaq olan bir şeydən isə ali bir şeyləri gözləmək isə məntiqə uyğun deyildir. Ona görə neymət varsa şükür et, həmd et. Sihət varsa, övlad varsa, miniyin varsa, evin varsa, hər hansı bir yerin bədən üzvünü ağrımırsa, həmd et, şükür et. İmtihan içindəsənsə səbirli ol. Bil ki, uca Allah söz verib. İnnə ba'dəl usri yusra. Hər bir çətinlikdən sonra mütləq bir asanlıq vardır. Yalnız səbirli olmaq lazımdır. Uca Allah səbir edənləri sevir. Uca Allah səbir edənlərə hər zaman güc qüvvət verir. Allah sizi qorusun. Allah bütün müsəlmanların və bütün bəşəriyyətin üstündə olan bu problemlər, sıxıntılar, xəstəlikləri aradan qaldırsın. Amin ya Rabbil Alemin.